İndi baxın, görün, bax Solovyovu sizə göstərəcəm, Solovyov. Aç dövlət televiziyasının, Rusiyanın dövlət televiziyasının ən öndə gedən aparıcısıdır, jurnalistidir. Hə? O mujikin yolunu davam edir. Ancaq ara vurur. Ancaq indi bütün dərdləri Ermənistandakı seçkilərdir. Ki biz Rusiya orada uduzur. Niyə? Çünki Paşinyan qalib gəlir. Niyə Rusiya uduzur? Çünki Paşinyan deyir müharibə olmayacaq. Biz Türkiyə ilə, Azərbaycanla normal münasibətdə. Bax, bu Rusiyanın sonudur. Əgər burada müharibə olmayacaqsa, bu mujikin iş keçməyəcəksə, bu demək ki, Qafqazda Rusiyanın sonudur. Açıq deyirlər bunu. Taxtabaş onu da eşidir. Onu da gözü ilə görəndir. O yenə onun tərəfində olacaq. Başa düşürsünüz? Ona görə mən bunları ünvanlayıram ki, ətrafınızda taxtabaşları görəndə, bax, bunu onların yəni beyinlərinə, yəni o alçaq beyinlərinə, üzlərinə deyəsiniz. Deyilməlidir onların üzünə. O Solovyov, dövlət, biz efirlərə nə qədər tələb edirik ki, bağlayın bunların kanallarını. Mən son dövrdə deyirəm, hətta bağlamayın. Bağlamayın ki, o görsünlər. Qoy bizim xalqımız görsün ki, onlar kimdirlər. Və bəlkə ayılanların sayı çox oldu. Bizim işimiz ancaq göz açmaqdır, ayıltmaqdır. Yatanlara ayıltmaqdır. Hə? Sabir dedi, ölüb bə. Sabirin böyük şeiri var, o Taxtabaşa aiddir. Ölübdür o, ölüb. Ölüm qıdığı gəlməz ki, ölüb o. Amma bizə ölülər lazım deyil, bizə o dirilər lazımdır ki, biz onların gözlərini aça bilək və görsünlər ki, aranı kim vurur. Baxın, görün, Solovyov bu mujikin həmən o ara vurma, xalqları bir vuran həmən o xislətini davam etdirir ya, yox. Solovyov, dövlət televiziyasında. Интересы разного рода политиков, разного рода благодаря технологическим усилиям пришедших к власти с истинными интересами народа. Ведь что мы сейчас видим? Мы же понимаем, что там сейчас будут идти выборы. Де-факто вот эта сейчас ходка европейская, которая была, это индульгенция на нарушение любых правил. Совершенно. Когда будет сделано все, чтобы бросить оппозицию в застенки, и Европа будет аплодировать, подделать результаты выборов. Мы же это прекрасно понимаем. Совершенно верно. И не случайно там было сказано всем делать. Ведь что было сказано открытым текстом? Делайте все, что угодно, чтобы Россия не... Так они это делают. Вон мэра Гюмри взяли в тюрьму, Самвела в тюрьму, священников в тюрьму. Ну, конечно. Люди боятся уже идти голосовать. Потому что великий сын армянского народа, Самвел Саркисович Карапетян, позволил себе недопустимое. Он позволил себе защитить веру. Вообще вдуматься. То есть он совершил страшное преступление перед этим человеком и его европейскими хозяевами. Он защитил христианскую Хоть одна веру. европейская страна, приехавшая туда, об этом сказала? Так о чем речь? Чтобы эти безбожники это слово хоть сказали об этом? Да вы что, Семен Аркадьевич? Значит, ну я Veliki sındır, Samvel Karapetyan, Erməni xalqının böyük oğlu buradan göndərib, özü FS5'likdir, öz KK5'likdir göndərib. O keşişlər damız KK5'liklərdir. Deyir, oradan deyir Avropaya, o qədər NATO'nun böyücü gəlmişdi, dün Avropa gəlmişdi Yerevana. O indulgensiyadır, yəni o deyir bir kömək idi, bir yardım idi. Yəni bir hardasa bir, belə də, dividenddir Ermənistan üçün. Bəli, gəliblər ki, Ermənistan Rusiyanın əleyhinə çevirsin. Yəni o gələnlər də istəyir ki, burada savaş bitsin. Trump da istəyir ki, burada savaş bitsin. Biz də istəyirik Ermənistan. Bir dənə savaşı kim istəyir? Rusiya istəyir. Və bütün hamını günahlandırır ki, onlar gəlirlər burada aranı qatırırlar. Erməninin Azərbaycanını qoymurlar birinə vuruşmağa. Açıq deyir bu. Taxtabaş. Açıq. Və ətrafındakı buna dindar olublar. Deyir Ermənistanda görürsünüz insan haqları necə pozulur. Bu deyir Solovyov deyir. Öz oğlu Londondandır. Özü də cinsi ağızlıqlardandır. Kiməsə ərə gedib orada. Özü bilər, öz yeridir. Yəni özü kiməsə ərə gedə bilər. Amma sənin orada da, onu da qoyuram bir tərəfi. Sən kimə deyirsən ola? Nədən danışırsan? Kim Nemtsovu öldürdü küçədə? Kim Navalini apardı türmədə öldürdü? Kim o Fyodorov öldürdü? Kim Yevdokimov öldürdü? Kim öldürdü? Hə? Novodvorskayı, onlar hamısını kim öldürüb? Politkovskayı kim öldürüb hamısını? Hə? Bəlkə Paşinyan öldürüb hamısını. Rusiyada nəinki müharibə deyə bilmirdilər, həbs olunurdular. Kimsə desə ki, ağ kağızla küçəyə çıxsa həbs olunur. Seçkidən danışır bu. İmandan danışır kişi. Deyir, xristianlığın əleyhinə gedirlər, deyir orada. Mesela o Avropalılar gəldilər, deyir, dindilər mi? Burada danışır o. Xristianlıq, bu xristiana bağlı. Yahudidir özü. Bu gör nə alçaq adamdır. Bu özünü göyə şovinist Rus göstərir. Özü yedi gəldi, deyir, mən Yahudiyəm. Yahudi xalqının bətnində qara ləkədir o Solovyov. O alçaq. Və Taxtabaş da o alçağın nəcisidir. Və yaxud da Zaxarovan bacısıdır. Bilməm də indi hansıdır. Hansını istəyirsiniz siz yazın.
orada. Bu hemen o filmdeki mujikin hemen dediklərinin davamçısıdır. Hemen o xəttin, yəni ki, xalqları bir-birinə vurmaq və bugün çox yanırlar ki, Azərbaycanda taxtabaşlar heç nə eləyə bilmirlər. Bax, bunların əsas gücü burada odur. Biz onu sındırmışıq. Sizdən tamaşaçılarımızla birlikdə, əziz dostlar, siz indi Press Kluba abunə olun. Press Klubda həqiqətlər söylənilir. Xahiş edirəm sizə bir əl hərəkəti ilə bizə yardımcı olun bu savaşda, bu mübarizədə. Siz də özünüz də bu ordusunuz bu savaşda. Like şərəsini tıklayın. Daha çox insan bizə eşitsin və mütləq hansı şəhərdən, hansı ölkədən baxırsınızsa onu burada qeyd edin. O çox önəmlidir. Bax, bunlar və taxtabaşların ürəyi partlayır. Sizin Vaşinqtondan, bilmirəm, Helsinkidən, Nürnbergdən, Berlindən yazdığınız o həmən o ünvanları görüb, ünvanlar çox böyük. Maldividən tutmuş Malaziyaya qədər hər yeri görüb, bunların ürəkləri. Ona görə də hardan yazırsınızsa, kommentdə onu bildirin bizə. Baxın, həmən siyasəti davam etdirirlər. Daha qabarıq. Elə bil həmən o mujik oradan götürmüsə, gətirib qoymuşsun Salavyovun yerinə. Və bu televiziyadan, dövlət televiziyasından. Və bizim də dövlət televiziyasında və yaxud da başqa televiziyalarda mən işləyəndə deyirdim ki, bunlar bizim əleyhimizə siyasət aparırlar axı. Deyirlər ki, Kamran, biz neytralıq. Deyirəm, ay kişi, nə neytral? Bizə əleyhimizə siyasət aparırlar. Təbliğat aparırlar. Necə neytral? Demək, səni tüpürəcəklər, səni vuracaqlar, səni tarixi ləkələyəcəklər, üzvə ləkə atacaqlar. Sən deyirsən ki, mən neytralam, mənlik deyir. Belə deyirsən, deyirdi. Deyir, indi oturub bu televiziyada. İndi oturub orada. Hepsi orada deyir, orada da indi. Rəngi dəyişməklə deyil. Birdən-birə Türkistandan, Turandan hansısa bir bədii verilişlər aparmaqla deyir. İndi də ermənilərin əleyhinə bilirsiniz. Ermənilərin əleyhinə gələn kimi elə ürəkdən danışırlar və elə bildik ki, o adam vətənpərvərdir. Kim burada oturub ermənilərin əleyhinə danışıb, bizim aramızı vurmaq istəyirsə, o deyir, Salavyova işləyir. 100%, Salavyov onu istəyir. Və kim də Ermənistanda oturub bizim əleyhimizə, Türkün əleyhinə yenə də Türk, anti-Türk danışırsa, həmən o Samvel Karapetyanlar, Koçaryanlar filanlar, onlar da Salavyova işləyirlər. Buradakı taxtabaşla oradakı həmən o daşnaqın heç bir fərqi yoxdur. Sadəcə o daşnaq aqressivdir, biraz əl qolunu ata biləcək. Bu çumonun biridir buradakı taxtabaş. Və fərq onun ki, bu çumo eləyiblər də, belə yaradıb. Amma eyni məqsədə qulluq eləyirlər. Ara vurmaq. Və indi görmüşsünüz, bəzi blogerlər filanlar var. Hər şey bitib, bu hələ ermənidən əl çəkmir. Əl çəkmir, belə. Niyə ora xidmət eləyir? Güya iz azdırır buradakı, başa düşürsünüz. Mən vətənpərvərəm, Rusiya əleyhinə danışmayacaq, heç vaxt. Heç vaxt. Bax, diz qısına divara, tut yaxasından. Deyirəm, bax, gör neynir, həmən mucib, Salavyov deyir, özünü görməzliyə vurulacaq. Belə görməyəcək. Yox, nəyə görmədim mən? Yox. Sonra gelib sənin üçün əleyhə bir komment yazacaq, həmişə o məndən zaten bir şey yazacaq. Başa düşürsünüz. Amma o ora işləyir. İstəyir Milli Məclisdə otursun, istəyir məktəbdə işləsin, istəyir poliklinikada işləsin, istəyirsiniz, hansısa sadə bir peşə sahibi olsun, ora işləyir. Ora işləyir. Çalışır ki, ermənilərlə yenə bizim aramızda heç cür, başa düşürsünüz, bu normallaşma olmasın və Rusiya burada qaz vurub qazanı doldursun, bizim sərvətimizi aparsın, versin Erməniyə, desin, mən səni saxlayıram, bizim sərvətimizdə. Həmişə ki, bizi az yalavaş saxlasın, rüşvətin içində, korrupsiyanın içində, qanacaqsızlığın içində, tarixi bilgisizliyin içində, siyasətdən uzaq olmaq bir mankurt bir obrazı, taxtabaş yaratsın burada. Orada da bir milliyyətçi erməni yaratsın bizim pulumuzdan. Onu istəyir yenə.